Bu videoda üçbucaq haqqında öyrəndiyimiz qaydaları nəzərdən keçirəcəyik. Gəlin burada bir neçə üçbucaq çəkək. Budur, belə bir üçbucaqımız var. İlk olaraq üçbucağın tərəflərinə perpendikulyar olan təmbölənlərdən danışmışdıq. Gəlin bu tərəfin təmbölənini çəkək. Bu xətt bu tərəfə perpendikulyar təmböləndir. Deməli, bu təmböləndir və perpendikulyardır. Gəlin yenə perpendikulyar təmbölən çəkək. Bu verilmiş bu tərəfin orta nöqtəsidir. Perpendikulyar çəkək. Bu perpendikulyardır və bu tərəf bu tərəfə bərabərdir. Yenə bir təm bölən çəkək. Bura bu tərəfin orta nöqtəsidir. Perpendikulyar çəkirik və bu tərəf bu tərəfə bərabər olur. Biz isə əvvəlki videoda öyrənmişdik ki, bütün bu təm bölənlər bir nöqtədə kəsişir. Bu nöqtə üçbucağın təpə nöqtələrindən eyni məsafədə yerləşir. Beləliklə bu məsafə bu məsafəyə həm də bu məsafəyə bərabərdir. Təpə nöqtələrindən eyni məsafədə yerləşdiyi üçün bu üçbucağın daxilində radiusu bu məsafə olan və üçbucağın təpə nöqtələrindən keçən çevrə çəkə bilərik. Buna görə də bu nöqtəni perpendikulyar təmbölənlərin kəsişmə nöqtəsi adlandırırıq. Qeydlə burada da qeyd edək. Perpendikulyar təm bölənlər. Bu halda bu nöqtə də mərkəz nöqtədir. Çünki üçbucağın xaricinə çəkilmiş çevrənin mərkəzi bu nöqtədir. Bu üçbucağın xaricinə çəkilmiş çevrədir. Bu çevrənin radiusu isə çevrənin mərkəzi ilə üçbucağın təpə nöqtəsi arasındakı məsafədir. Yəni perpendikulyar təm böləndir. Bir daha qeyd etdim ki, bu videonun əsas məqsədi Üçbucaq haqqında bülliklərimizi təkrarlamaqdır. Gəlin burada ixtiyari bir üçbucaq çəkək. Bu dəfə isə üçbucağın təm bölənlərinə baxaq. Bu dəfə tərəfin perpendikulyar təm bölənlərindən yox, bucağın təm bölənindən danışacağıq. Gəlin ilk olaraq bu bucağın təm bölənini çəkək. Bacardığım qədər səliqəli çəkməyə çalışacağam. Bu bucaq, bu bucağa bərabərdir. Bu bucağın da təm bölənini çəkək. Daha səliqəli çəkməyə çalışacağam. Yenə yoxlayaq. Budur. Bu bıçağın da təm bölənini çəkdik. Bu halda bu bıçaq bu bıçağa bərabərdir. Bu bıçağı da təm bölşək bu bıçaq bu bıçağa bərabər olacaq. Biz isbat etmişdik ki, bu təm bölənlər hamısı bir nöqtədə kəsişir. Bu nöqtə üç bucağın tərəflərindən eyni məsafədə yerləşirlər. Bu tərəflərin hər birinə perpendikulyar endirək. Bu məsafə bu məsafəyə həm də bu məsafəyə bərabər olacaq. Bu halda bu tərəflərə toxunan çevrə çəkə bilərik və radiusu da bu olacaq. Beləliklə çevrəmiz bu şəkildə olacaq. Bu halda bu üçbucağın daxilinə çəkilmiş çevrə adlanır. Bu nöqtəni, yəni təm bölənlərin kəsişdiyi nöqtəni isə daxilə çəkilmiş çevrənin radiusu adlandırırıq. Gəlin yenə bir üçbucaq çəkək. Bu üçbucaqda da bucağın təm bölənlərini çəkək. Beləliklə bu bucaq bu bucağa bərabərdir. Gəlin nöqtələri adlandıraq. Fərz edək ki, bu A, bu B, bu C. Bu isə D nöqtəsidir. AC BAD bucağının təm böləni olduqda AB/BC böl, AD/DS-yə bərabər olacaq. Bu bəzən bucağın təm böləni teoremi adlanır. İndi isə gəlin yenə ehtiyari bir üçbucaq çəkək. Bu video əvvəlki videolarda öyrəndiyimiz qısa icmaldır. Budur, üçbucaq çəkdik. Gəlin burada qeyd edək. Bu üçbucağın təm bölənidir. İndi isə üçbucağın medianına baxaq. Belə ki, perpendikulyar təm bölənlər tərəfləri təm bölürdü. Onlar perpendikulyardırlar və üçbucağın təpə nöqtələrindən keçməyə də bilərlər. Lakin median üçbucağın tərəfini təm bölür və Üç bucağın təpə nöqtələrindən keçir. Onlar perpendikulyar olmaya da bilər. Gəlin burada medianları çəkək. Beləliklə bu bu tərəfin orta nöqtəsidir. Medianı bu şəkildə çəkirik. Gördüyünüz kimi burada təpə nöqtəsindən keçir. Lakin burada keçmir. Bu perpendikulyar olmaya da bilər. Lakin bu tərəfin uzunluğu bu tərəfin uzunluğuna bərabərdir. Gəlin bir neçə median yenə çəkək. Bu tərəfin orta nöqtəsi bura olacaq. Bu tərəfin uzunluğu bu tərəfin uzunluğuna bərabər olacaq. Gördüyünüz kimi bu da üçbucağın təpə nöqtəsindən keçir, lakin perpendikulyar deyil. Bu tərəfin də orta nöqtəsi burada olacaq. Bir daha qeyd etdim ki, bunların hər biri eyni anda bu nöqtədə kəsişir. Bu tərəfin uzunluğu bu tərəfin uzunluğuna bərabərdir. Median haqqında bir neçə qayda var. Belə ki, bu şəkildə üç median çəkdikdə onların kəşf məntəqəsi ağırlıq mərkəzi adlanır. Bunu həmçinin fizika dərsinə də görə bilərsiniz. Belə ki, əgər bu sabit üçbucaq olsa, sabit sıxlığı olsa və onu havada fırladıb və ya havaya atsanız, ağırlıq mərkəzi ətrafında fırlanacaq. Başqa sözlə desək, bu kütlə mərkəzidir. Havaya atdıqda cisim bu kütlə mərkəzi ətrafında fırlanacaq. Beləliklə bu ağırlıq mərkəzi verilmiş bu üçbucağı sahəsi bərabər olan altı üçbucağa bölür. Bu üçbucağın sahəsi bu üçbucağın sahəsi ilə eynidir. Bunu bir neçə videoda isbat etmişik. Bu altı üçbucağın sahəsi də bərabərdir. Medianlar haqqında belə bir qayda var ki, Medianlar bir nöqtədə kəsişir və kəsişmə nöqtəsindən hər bir median 3/2 nisbətində bölünüb. Deməli, bu tərəfin bu tərəfə nisbəti 2-nin 1-ə nisbətinə bərabərdir. Yaxud da medianın 3/2 hissəsidir. Bu medianın 3/2 hissəsi. Bu isə 1/3 hissəsidir. Deməli, nisbət 2/1-dir. Haqqında danışacağımız bir üçbucaq yenə var. Bu orta xətlərin əmələ gətirdiyi üçbucaqdır. Belə ki, bu üçbucağı çəkmək üçün verilmiş üçbucaqda hər bir tərəfin orta nöqtələrini birləşdiririk. Bu orta xətlərin əmələ gətirdiyi üçbucaqdır. Həmçinin isbat etmişdik ki, orta xətlərin əmələ gətirdiyi üçbucaqlarda bu 4 üçbucaq həm bir-birinə bərabərdir, həm də onlar konqruentdirler. Onu da isbat etmişdik ki, bu tərəf bu tərəfə paraleldir. Fərqli rənglə qeyd edək. Bu tərəflər paraleldir. Əslində bu şəkildə 2 ox çəkməməliyəm. Bu tərəf bu tərəfə paraleldir. Bu tərəf bu tərəfə paraleldir. Burada da bu tərəf bu tərəfə paraleldir. Bu tərəf bu tərəfin 1/2 hissəsinə. Bu tərəf bu tərəfin 1/2 hissəsinə. Bu tərəf də bu tərəfin 1/2 hissəsinə bərabərdir. Beləliklə, bu 4 üçbucaq konqruent üçbucaqlardır. Son olaraq isə biz üçbucaqların hündürlüyü haqqında danışmışdıq. Medianlar, orta xətlərin əmələ gətirdiyi üçbucaqlar və s. haqqında danışdıq. Qaldı təkcə hündürlük. Burada bir üçbucaq çəkək və hər bir təpə nöqtəsi ilə qarşı tərəfi birləşdirəcəm. Təpə nöqtəsindən qarşı tərəfə perpendikulyar çəkək budur perpendikulyar endirdik. Lakin qeyd etdim ki, bu perpendikulyar qarşı tərəfi yarıya bölməsə də olar. Deməli, endirdiyimiz perpendikulyar çəkdik tərəfi yarıya bölməyə də bilər. Burada da qarşı tərəfi yarıya bölməyən perpendikulyar çəkək. Beləliklə, bunlar üçbucağın hündürlükləridir. Bu hündürlüklər də həmçinin eyni nöqtədə kəsişirlər. Qeyd etdim ki, kəsişmə nöqtəsi üçbucağın daxilində olmaya da bilər. Həmçinin təmblənlərin kəsişmə nöqtəsi də üçbucağın daxilində olmaya bilər. Kəsişmə nöqtəsi üçbucağın xariciində də ola bilər. Bu kəsişmə nöqtəsi orta mərkəz adlanır. Bu qədər.